Yeni Azərbaycan Partiyası Sabirabad rayon təşkilatının video formatda 9-cu hesabat konferansı keçirilib. Hesabat məruzəsi ilə çıxış edən YAP Sabirabad rayon təşkilatının sədri Mələkə Ağayeva bildirib ki, Ulu Öndər Heydər Əliyev duhasının zəngin siyasi və dövlətçilik təcrübəsinə əsaslanan Yeni Azərbaycan Partiyası ölkəmizdə ən güclü, ən manəlit siyasi təşkilatdır və ictimai nüfuzuna görə onunla müqayisə edilə biləcək siyasi partiya mövcud deyil. Mələkə Ağayeva qeyd edib ki, rayon təşkilatı 94 ərazi ilk partiya təşkilatında 12.052 partiya üzvünü birləşdirir. Onların 4.338 nəfəri qadın, 4.848 nəfəri gənclərdir. Sonra YAP Sabirabad rayon təşkilatının nəzarət təftiş qrupunun sədri Cavid Cavadovun hesabatı dinlənilib. Müzakirələr zamanı YAP Sabirabad rayon təşkilatı idarə heyətinin üzvü, Sabirabad rayon icra hakimiyyətinin başçısı Siraqəddin Cabbarov, Milli Məclisin Səhiyyə Komitəsinin sədri Əhliman Əmraslanov, YAP idarə heyətinin üzvü, Milli Məclisin deputatı Ramin Məmmədov, rayon təşkilatının şura üzvü, əməkdar mədəniyyət işçisi Şükufə Əskərova, Rayon Təşkilatının Gənclər Birliyinin sədri Varis Üstəmov çıxış edərək, təşkilatın hesabat dövrü ərzindəki fəaliyyətinə münasibət bildiriblər. Konfransda çıxış edən YAP Mərkəzi Aparatının Təşkilat Şöbəsinin müdiri Əhliman Tağıyev, ümumilli liderimiz Heydər Əliyevin qurucusu olduğu Yeni Azərbaycan Partiyasının ötən illər ərzində böyük inkişaf yolu keçdiyini bildirib. O qeyd edib ki, fəaliyyət göstərdiyi 29 il ərzində partiyamız möhtəşəm uğurlara imza atıb. Prezident İlham Əliyevin rəhbərliyi ilə YAP Cənubi Qafqazın ən böyük siyasi qüvvəsinə çevrilib. Əhliman Tağıyev vurğulayıb ki, YAP yeniliklərə böyük önəm verən partiyadır və bu baxımdan partiyanın 7-ci qurultayında mühüm qərarlar qəbul olunub. YAP Mərkəzi Aparatının Təşkilat Şöbəsinin müdiri yeni mərhələdə partiyanın yerli təşkilatlarının üzərinə düşən vəzifələrdən ətraflı şəkildə bəhs edib. YAP Sabirabad rayon təşkilatının fəaliyyətinə uğurlar arzulayıb. Qeyd edək ki, YAP Sabirabad rayon təşkilatının hesabat dövründəki fəaliyyəti qənaətbəxş qiymətləndirilib.